Abi sen ne yapıyorsun? Abi sen ne yapıyorsun? Abi sen ne yapıyorsun? Abi sen ne yapıyorsun? Bir odaları için de bir hemen kal abi şu kadar metre ha maçın içinde ha şeyler var bir o program var ha tamam değil ha yer yer görüşeceğiz ha ve diye danışı verildi hamdun diye Allah özü ağlasın sen şey korsa dalazı yeşilmiş Sizin fəxrəldir. Sadə əşyə kimi gedirsən, qəhrəman kimi medalla qayıdırsan. Sən neçə gənclərə nümunə olarsan. Allah canını salamət eləsin. Var olsun. Bu hər oğlun işidir. Sağ ol. Allah həmişə başı uca eləsin. Alnın açıq olsun. El qarşısında. Sən bizim üçün nümunəsən. Sağ ol. Fəxrimizsən. Sağ ol. Sağ ol. Bir daha şahidin qəbrisində inşallah olar. İnşallah. İnşallah. Piyadalı gelsin. Bacanı gözüne çıkıyor. Bacanı gözüne çıkıyor. Bacanı gözüne çıkıyor. Çık. Assalamu aleyküm ey şahidi şadam. Vel müminen vel müminat vel müslüminen vel müslüman. Allah yaymin cümle ve Allah yaymin cümle. Fatiha. Allahümme Allah'ım. Bismillahirrahmanirrahim. Allahümme sallallahu Allahümme tegâhme. Allah cami şehitlerimizi rahmet eylesin. Allah bütün şehitlerimize rahmet eylesin. Yerlere cennet olsun. Allah rahmet eylesin. Kardeş, sen kanı aldın geldi. Allah sana rahmet eylesin. Yerin cennet olsun. Bütün şehitlerimizin de yeri cennet olsun. Ne diyeyim valla biz de. Allah bütün şehitlerimize rahmet eylesin. Evlerin nurlat olsun. Esas o idi ki getirdik kısasımızı aldık. Her şeye deyir. Allah bütün şehitlerimizi, Allah kardeşlerimizin rahmet eylesin. Çok sağ olun. Allah sizin de ölenlerinizi rahmet eylesin. Canınızı salamat eylesin. Borcunuz bu idi. Yerine de gidiyor. Satıp evdedim. Gel.
Hala koy geldim bana. Gözleriniz aydın ha Kerbala. Sağ ol, sağ ol. Gözleriniz aydın. Sağ ol, sağ ol. Sağ ol, sağ ol. Hamımıza hoş geldin. Ben mi gidenler soracağım? Şükür Allah'a. Şehitlerimizin de Allah rahmet eylesin. Dünyamız dinci olsun ilahi. Allah bütün şehitleri rahmet eylesin. Vatan sağ olsun bala. Demi giden anaların gözü yoldan yıpsın ayağ. Göz canlı. Gözler zaten. Həmişə belə günlər çəkəsən. Allah bütün şəhidlərimizi rəhmət eləsin. İlham bəyə Allahdan sağlığı versin. Allah şəhidlərimizi rəhmət eləsin. Cəmi dünyamızda nə qədər şəhid var, hamısını Allah rəhmət eləsin. Şükür Allaha ki, bu günə fəxr eləyirik biz. İlahi, şükür sənə. Başda böylər olmaqla Allah can sağlığı versin. Bundan belə bu müharibə uzaq olsun inşallah. İnşallah uzak olacak. Karantina da götürülecek Allah korusun. Allah'ın temin çeyreği yerdeki Allah. Eline kalbini gönderdim. Hoş geldin. Sağ ol. Hoş geldin. Sağ ol. Sağ ol. Allah razı olsun baba. Allah razı olsun. Gözüm Mehmet'i de gideydin. Mehmet çekip, eziyet çekip gelirsiniz baba. Eylesiniz. Cami gidenlerimiz Yasin, Allah şahitlerimize rahmet eylesin. Allah rahmet eylesin. Allah rahmet eylesin. Vatanımız sağ olsun. Selbala, orada nasılsın? Ha, bunu iman vermediler, Yok, su getirdi değil, su getirdi. Gözlerine aydın ol. Sağ ol, çok sağ ol. Allah razı olsun, Allah razı olsun. Allah kendine razı olsun. Bir tarafa durun, ha? Bu yüzden durun, bu yapsın. Sen sakın çıkan sen at. Alo. Alo. Bura bak. Allah. Şah oğlum. Allah canını selamet. Helal olsun. Kesme kulağı. Dur saç bir sarıdan. Geberlere geber kulağı dur. Bismillah. Geberiz ya ben. Koptu oğlum. Ben gecen kocaların yanına. Ben Mehmet Avelçi, Mehmet oğlu. Masalı Rahan Önce Kalkan'dan. 1989 yılından olmuşam. Ve 2007 yılında həqiqi hərbi xidmətə getmişəm. Bir dörd qardaş mənə yaxınlaşdı, mən özüm rayonda xaltur eləyirəm, təqsəbatlıq eləyirəm. Dörd qardaş yaxınlaşdı, bizi vayınkomata apara bilərsən, dedim, bəli, apararam. Hopşum, apardım bunları vayınkomata, bilmirdim nə üçün getmişlər ora. Gözlədim onları orada, bir 15 dəqiqə onları belə gözlədim.
Həmin o dörd qardaş geri qayıtdılar, gəldilər, əyləşdilər maşında. Qayıtdılar ki, biz bura səfərbərlik elan olunub, biz çağırışdan yox, özümüz könüllü qol çəkməyə gəlmişik. Yəni, könüllü getmək istəyirik. Hopşum, onları düşürdəndən sonrasından onu özümə sıxışdıra bilmədim. Oturdum maşına, qayıtdım vayankamata. Qayıtdım vayankamata, gəldim, müraciət elədim ki, ora bəs mən də getmək istəyirəm, könüllü. Mən də yola salın, mən də gedim. Mənə sual verdilər, ailəlisən, subaysan. Dedim, mən ailəliyəm, iki uşağım var. Özüm də ailə başçısıyam. Dedi, yox, bizi bağışlayacaqdan sizi yollaya bilmərik. Razılaşmadı, mən çox sual verdim ona. Dedim ki, bəs vətən tək onların deyil, bizim hamımızındır. Gedməliyik, borcumuzdur. Dedi, baxarıq, yoxa baxarıq. Dedim, baxarı yox, dəqiq, mənə gedmək istəyirəm. Dedim, əyəm, məni yollamasınız, mən bu vankomat nəyətindən çölə çıxan deyirəm. Burada yatmalı da olsa, o gedən uşaqlar, gedən qardaşlar, olan gizlin maşınına da minməli olsa, mən minib gedəcəm. Ha, amma mən xoşluqca deyirəm, mənə də yola salın, mən də gedim. Bu vətən, yenə deyirəm, onların dör hamımızındır, gedməliyik. Axırı bir şəkildə məndən razılaşdı. Adımı qeyd elədi ola, şəxsiyyət vərəqəmi istədi. Gəldim maşından götürdüm, apardım, təqdim elədim. Yazdı adımı qeyd elədi, dedi, telefon nömrəmi istədi, onu da qeyd elədi. Dedi, xəbər eləyəcək sizə. Elçin könüllü müharibəyə getməyin həqiqi mənada bilmirdim. Yəni, məxfi saxlamışmış özündə. Axşam haradasa saat arası bir 9 radələri mənə dedi ki, atabəs belə-belə səbəh səhər saat 6-da bankomatda olacaq, bəs belə-belə mən müharibəyə gedirəm. Çətindir də, yəni ki, evladı olarlar, könüllü getmək biraz çətindir. Elə-elə oldu ki, elə oktyabrın biri günü bunu apardılar, getdik vankomata səhər saat 6 idi, elə 7 yarısı zat belə olardı, getdilər hərbi, en sayılı hərbi siya. Axşam üstü radələri idi, elə bir vaxtda bizə xəbər gəldi ki, sənin övladın hərbi xidmətə adın yazdırıb, könüllü surətdə əskər getmək istəyir vətən müharibəsinə. Mən bu doğrusu buna çox sevindim də, həyəcan da keçirdim, ona görə ki, mənə deməmişdilər. Birdən-birə belə bu sözü demək mənə biraz çox çətin gəldi. Sonra özümə təskinlik verdim ki, axı bunun körpə balaları da var. Ona görə belə lap narahat idim. Ona görə evdə yoldaşım da mənə deməmişdi ki, boyun almırdılar ki, mənim biraz nasazlığım var ona görə. Sübh tezindən hərbi xidmətə saldığı yola getdi. Vanni bileti götür, saat 6-da ol vayankamatın əyətində. 7 işləmiş yola salacaq, gedəcəksən. O dediyi kimi də elə gəldim, vani bileti götürdüm, 6-da oldum vankomatin əyətində, 7 işləmiş yola saldılar, getdim. Mən Ramal Elçin əmsoğluyam. Elçin hərbi xidmətə gedəndə, yəni könüllü şəkildə vankomata gedib yazılandan sonra gəldi mənə dedi ki, yəni məxfi saxlayırdı. Bircə mənə dedi ki, yəni xəbərimiz olsun da, yəni dedi ki, mən gedirəm də, yəni könüllü şəkildə yazılmışam. 3 dəfə, 4 dəfə gedib, mən sonradan eşitdim bunu, sonradan eşitdim ki, bəs belə-belə. Elə oldu ki, səhər saat 6 idi, getdi vankomata, elə 7-in yarısı da olardı, apardılar insali hərbisə. Mən sonradan eşitdim ki, yoldaşından, onlar bizdən ara yaşayırlar, öz evləri var. Yoldaşım mənə dedi ki, ata bəs belə-belə, Elçin könüllü yazılmışmış. Ayın 4-ü Cəbrail döyüşünə girdik, ayın 10-u çıxdı döyüşdən. Ayın onu çıxandan sonra döyüşdən bizi Füzuli döyüşlərinə apardılar. Getdik, orada 12 sutka Füzuli döyüşəndə döyüşdük. Oradan da üstündən bir 14 gündən sonra Şuşa döyüşlərinə apardılar. Şuşa döyüşlərində də meşə döyüşü oldu. Ağır döyüşüydü, üzbüz döyüşüydü. Hadi. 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 Hadi.
təşkilatını çıxardırdılar qaça-qaça, silahlarını atırdılar, patinkalarını çıxardırdılar ki, güngüllük olsun, qaça bilsinlər. Branjiletlərinə kim atırdılar, kaskalarına kim atıb qaçırdılar. Silahları, öz silahlarını götürürdü, özlərini istifadə edirdi, özlərini vururdu. Əlbəyaxa döyüşləri oldu orada. Əlbəyaxa döyüşlərində gecə 2-nin yarısına kimi atışma oldu orada. Döyüş getdi. Hızqın döyüş getdi orada. 2-dən sonra döyüş dayandı. Atışma dayandı. Onlar tərəfdən də biz tərəfdən dayandı. Səhər açılmışdı. Onlar amma yox idi orada. Onlar qaçıb getmişdilər. Onlar qırılan, onlar ölənlər ölmüşdü, ermənilər. Amma belə sağ qalanında qaçmışdı. Ha, salamu aleykum, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Buradan. Buradan salamlar olsun. Şuşa şəhərindən, Şuşa şəhərindən. Masalliyə çoxlu-çoxlu salam dua yollayıram. Dostlara salam deyirəm. Yevlağa da çoxlu salamlar olsun Şuşadan. Eşq olsun Yevlağa. Əsobi Nüsrət dayı üçün buradan qucaq dolusu salamlar. Eşq olsun. Yani reklamı, qardır qar. Nə qəşəkdə qarırıq. Üç uşaq əmr elədilər. Onda biri mən idim. Burada üç nəfər çıxdı, bayraq sancdı, üç səməsinə. Biz fəxr eləyirdik. Biz fəxr eləyirdik ki, bizim ordumuz qalib gəldi. Qarabağ Azərbaycanındır. Çox sevinirdik. Nəridim? Ayın ağımız. Hala. Bax. Gözəl şəhərimiz. Reklam elə. Gözəl şəhərimiz, baxın. İlk birinci döyüşümdə, Cəbrəl döyüşündə Masalıran Səmidxan kəndindən İbrahim adlı oğlan vardı. O yaralanmışdı. Və ona mən kömək elədim. Onu mən gətirdim. Yəni döyüş yerindən bir yaz kənarda bir beton arxasında əyləşdirdim ki, yəni bura sən üçün təhlükəsiz idi. Yəni burada narahat olma ki, ondan sonra Şuşa döyüşlərində Füzulidən Tural var idi. O da yaralı idi, güllə yarası ilə, güllə yarası almışdı ayağından. Ona da kömək elədim. Gətirdim onu da döyüş yerindən biraz kənarda bir ağac yanına söykədim, ağac yanına dedim, yəni narahat olma. Biraz döyüş yoluna düşsün, gəlib səni burada qoymayacaq, kömək eləyəcək, aparacaq. Eləncinə də oldu. Döyüş gedə-gedə komandirimiz vardı başımızın üstündə. Ona məruz elədim ki, əsgər yoldaşım yaralıdı. Biraz döyüş yerinə, biraz kənarda filan yerə qoymuşam. Sağ olsunlar, kömək elədilər. Gəldilər, üstündən bir 15 dəqiqə keçmişdi. Gəldilər, kömək elədilər. Yaralılarımızı düşürdülər aşağı. Füzulidisə Masar Uranüsün Azıl kəndindən Elçin qardaşımız vardı. Allah bütün şəhidlərimizi rəhmət eləsin, yerləri cənnət olsun. O da orada şəhid olmuşdu. Orada şəhid olmuşdu. Ona da bir köməkli əlimizdən gələni elədi, yəni döyüş yerindən aşağı saldı, düşürdü aşağı. Şükür Allaha, sağ-salamat geri döndü evinə, ailəsinin yanına geri döndü. Allah şəhidlərimizi rəhmət eləsin. Qazilərimizi Allah sağlamlığına qovuşsun bir an tez zamanda. Ali Baş Komandanın uğur siyasətinin nəticəsində 44 gün ərzində erməniləri, yəni Ali Komandanın dediyi kimi, iti qovan kimi öz torpaqlarımızdan qovduq. İnşallah bu yaxın zamanlarda mən də hərbi xidmətə yollanacağım. Azərbaycan əsgərinin Mərcə vuruşmasının aldığı torpaqları inşallah mən də müdafiə edəcəm yaxın zamanlarda. Bunların aldığı torpaqları canımla başımla qorumağa hazıram mən də. Düzdür, birinci valideynlərimə sarı darıxırdım. İkinci də uşaqlar üçün darıxırdım.
balacalarsınlar. Her anın öz hükümü var, her şey olabilirdi. Her saniyede, her dakikada her şey olabilirdi. Evden alakadar saklayırdım. Derdim, balacıya ver, Muhammed'e ver, telefonu danışır. Muhammed'den danışırdım. Muhammed başlayırdı uşaq mənim doy eləməyə, telefonda mənim doy eləməyə. Allah baba kömək elə, qatam inşallah sağ salamat gəlsin. Allah baba kömək elə. Deyirdim ki, doy eləyəcək, gələcəksən. İkimiz də doy eləyəcək, doy eləyəcək, gələcək. Görüntülü də danışırdı və telefonu da danışırdı. Doy eləyirdi. Söndürürdüm, üstündən bir iki saat keçəndən sonra yenə zəng vururdum. Yenə deyirdim ver Məhəmmədə, Məhəmməd yenə başlayırdı doy eləməyə mənə. Ancaq elə o uşağın duaları ilə, bütün hamının duaları ilə özümüzə təsəlli verirdi. Uşaqlar mənə deyirdi ki, nənə, mənim atam hərbi xidmətə gedib, əskər gedib, biz onlardan sonra darıxırıq, mənə kövrəldirdilər. Deyirdim, darıxma o balam, bir də görəcəksən ata özü gəldi, salamat gəldi inşallah. Onlar ağlayırdılar, mənə də kövrəldirdilər. Vəziyyət elə də yaxşı dövr idi. Döyüş vaxtı idi, üzbüz döyüş idi. Səhər saat 5-dən gecə saat 2-nin yarısına kimi döyüşmüş, üzbüz döyüş. Bizim meşə döyüşü, ağır döyüş. Və 2-nin yarısı idi. Yəni birdən-birə atışma dayandı. Onlar tərəfdən bir sərtli dayandı. Harca saat 2-nin yarısı dayandı. Saat 4-də kimi uzandığımız yerdən dəbərmədik. Yəni ki, gözləmirdik də, bilmirdik ki, yəni belə bir şey ola bilər. 4 idi. 4 saat robun 4 idi. 4-də kimi dəbərmədik. Ondan sonra hər kəsin öz mövqüsündən durdu ayağa. Sonra bir polkovnik var idi. Açıqladı ki, bəs belə-belə, müharibə dayandı. Sevinirdi, uşaqlar hamısı sevinirdi. Mən qarşıq sevinirdi, çox sevinirdi. Şükür Allaha ki, müharibə qutardı. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Orada qalan ballarımızı da Allah qorusun, Allah öz qanadının altına salsın, Allah onları hifz eyləsin. Allah bizim Ali Baş Komandanımızın canı sağ eləsin, ucadan ucu olsun, həyat yoldaşı Mehriban xanımla birgə və bütün mənim aləmimdə Türk dünyasının lideri şəxsən Erdoğana öz təşəkkürümü bildirirəm. Bu qələbə münasibəti ilə Türk dünyasını salamlayıram. Təbrik edirəm. Mənim övladım sağ-salamat vətən müharibəsindən qayıdıb. Amma analarım, analar var, onların övladları şəhid olub. Allah o şəhidlərimizi rəhmət eləsin. Mən bu anaların qarşısında baş əyirəm, əyirəm, onlara rəhmət oxuyuram. Deyirəm, Allah şəhidlərimizi rəhmət eləsin. Biz sevinirdik ki, zəfər qazanmışıq. Çox sevinirdik. Amma onlar belə götürəydi. Onlar sevinirdilər, amma bax, zəfər üçün sevinmirdilər. Yaşama üçün sevinirdilər ki, biz sağ qalmışıq, bildiniz cəhif, o fikrimi tam çatdırın. Onlar ona görə sevinirdilər ki, biz sağ qalmışıq deyib, mən özləri üçün sevinirdik ki, sağ qalmışıq, müharibə dayanıb. Amma biz sevinirdik ki, zəfər salmışıq, ona görə biz o niyyətlə sevinirdik. Şükür Allahın böyüklüyünə. Allah özü rəhm eləyəndir. Allah özü rəhm eləsin qalan əsgərlərimizə, kömək olsun. Qarabağ Azərbaycanındır.